Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ordumuzun ZOD-a girməsi feykinin məqsədi. Ermənistanın xüsusilə müxalif mediasında Azərbaycan ordusunun ZOD, Söyüdlü, kəndinə və mədəninə daxil olduğu haqda tirajlanan iddia ilk baxışdan Paşinyan hakimiyyətinə qarşı ittiham kimi görünür. Və belə bir iddianı gündəmə gətirməklə Paşinyan Bakı ilə sülh danışıqları aparır, amma Azərbaycan ordusu irəliləyir tezisini təbliğ etməyə çalışırlar. Lakin burada bir məqam şübhələr də yaradır. Ermənistan Xarici İşlər Nazirliyi dünən sərhəddə qoşunların güzgü prinsipi əsasında çıxarılması haqda təkliflərinin qüvvədə olduğunu bəyan etdi. İrəvan Azərbaycan ordusunun sərhəd boyu ərazilərdə mövqeləndiyi strateji yüksəkliklərdən geri çəkilməsinə nail olmağa hesablanmış bu təklifini daim səsləndirir. Lakin dünən, yaxud ondan öncəki günlər bu haqda danışmağa zəmin yaradan hansısa hadisənin baş verməməsi xüsusilə diqqət çəkir. İrəvan güzgü prinsipinin vacibliyini göstərmək üçün sərhəddə gərginliyin olmasında maraqlıdır. Bu baxımdan Ermənistan Xarici İşlər Nazirliyinin dünənki bəyanatından sonra Azərbaycan ordusunun ZOD-a daxil olması iddiasının tirajlanması diqqəti rəsmi İrəvanın üzərinə yönəldir. İstisna deyil ki, güzgü prinsipini yenidən gündəmə gətirən Ermənistan hakimiyyəti belə bir iddia ilə sərhəddə gərginliyin davam etdiyini və yeganə çıxış yolunun qoşunların geri çəkilməsi olduğunu göstərmək istəyir. İddianın müxalif mediada tirajlanması iz azdırmaq məqsədi daşıya bilər. Türkiyədən vacib Zəngəzur mesajı, vaxt və şərtlər açıqlandı. Gözlənilən o idi ki, yeni il ərəfəsində Azərbaycanla Ermənistan arasında sülh əldə edilsin. Amma görünən odur ki, tərəflər müəyyən şərtləri hələ razılaşdırmayıb. Ümumilikdə isə hər iki tərəfdən verilən bəyanatlar göstərir ki, sülhə niqbin yanaşılır. Turkustanaz xəbər verir ki, bunu Telegraf.com-a politolog Zərdüşt Əlizadə deyib. Ümid edilir ki, qısa zamanda sülh müqaviləsi imzalansın. Bundan sonra tərəflər arasında normal proseslər başlaya bilər. İqtisadi, siyasi, diplomatik münasibətlərin quruma ehtimalı da var. 35 ildir davam edən münaqişə hər iki tərəfə misilsiz sayda müsibətlər, itkilər gətirib. Xalqların da istəyi odur ki, nəhayət bu qaranlıq dövr arxada qalsın deyə o qeyd edib. Politoloq hesab edir ki, sülh prosesində digər tərəflər kimi ABŞ və Türkiyə fərqli razılaşmanın olmasında maraqlıdır. ABŞ-ın sülh prosesindən gözləntiləri başqadır. Onlar bəzən Türkiyənin mövqeyinə uyğunlaşır. Bir çox hallarda isə bir-birinə əks olur. ABŞ dövlət katibi Antony Blinken Türkiyəyə səfəri zamanı Xarici İşlər Naziri Hakan Fidanla məhz bu məsələni müzakirə edib. Zərdüşt Əlizadə Zəngəzur dəhlizi ilə bağlı Türkiyə tərəfindən verilən açıqlamanın müsbət siqnal olduğunu söyləyib. Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Abdulkadir Uraloğlu Türk dünyasını birləşdirəcək Zəngəzur dəhlizinin 2028-ci ildə həyata keçirilə biləcəyini açıqlamaqla əslində məsələnin mahiyyətini ifadə edib. Azərbaycanla Ermənistan da maraqlıdır ki, Zəngəzur dəhlizi açılsın. Erməni tərəfi buna yol anlayışı kontekstində baxır və daha çox Mevri yolu kimi adlandırır. Amma mahiyyət dəyişmir. Buradan avtomobil və dəmir yolu çəkiləcək ki, bu da dəhliz anlayışına daha uyğundur. Bunun əksinə olacaq addımlar Ermənistana ziyandır. Çünki Azərbaycan hazırda İran ərazisindən keçməklə Araz çayının sağ sahili ilə yol çəkir. Gələcəkdə burada digər keçidlər də olacaq. Ona görə də Ermənistan buna qarşı çıxmaqla növbəti dəfə prosesdən kənarda qalacaq. Kremlin ən çox qorxduğu ssenari, Putin və ətrafındakılar inanırlar ki, Rusiyada martda keçiriləcək prezident seçkiləri əsl rəqabət mənasında rəqabətli seçki olmayacaq. Hər bir rusiyalı seçici hazır ki, prezident Vladimir Putinin qalib gələcəyini əvvəlcədən bilir. Telegraf.com xəbər verir ki, bu barədə Financial Times-ın məqaləsində deyilir. Britaniya nəşri xatırladır ki, daha 6 illik prezidentlik müddəti Putinin Rusiyanı 30 il idarə edəcəyi anlamına gələcək. Yəni 1924-1953-cü illərdə hakimiyyətdə olmuş keçmiş SSR lideri Yosif Stalindən daha çox. Seçkinin məqsədi sadəcə oktyabrda 71 yaşı tamam olan Putinin vəziyyətə tam nəzarət etdiyini göstərmək, hətta Ukraynanı işğal etmək cəhdlərinə görə müharibəsini legitimləşdirmək deyil. Hökumət aparatı rusları nəticəsi bəlli olan səsvermədə iştirakə məcbur etməklə Putinin avtokratiyasının səssiz razılığa, daha doğrusu, xalqın fəal dəstəyinə əsaslandığını göstərmək məqsədi daşıyır. Sovet dövründə olduğu kimi, bu dəstək çox vaxt liderə yaltaqlıq şəklində olur, nəşri yazır. Müəlliflər qeyd edirlər ki, Putinin dövründə Rusiya siyasi mədəniyyətinin üçüncü xüsusiyyəti rəsmi dairələrdə söyüş və təhqirlərdən cəsarətlə istifadə olunmasıdır. Senzura və puritanizm Çar Rusiyasında və Sovet dönəmində əsas qayda idi.
Putin 1999-cu ildə prezident vəzifəsinə başlamazdan bir müddət əvvəl Çeçen qiyamçıları məhv edəcəyinə söz verərkən yeni bir ton müəyyən etdi. Əgər onları ayaq yolunda tutsaq, ayaq yolunda isladacağıq. Bundan əlavə, müəlliflər iddia edirlər ki, Putin Rusiyası suiqəst nəzəriyyələri ilə doludur. Bəziləri artıq kütləvi mədəniyyətə daxil olub, digərləri də Kreml tərəfindən təbliğ olunur. Ən qəribələrindən birini keçən il Rusiya Təhlükəsizlik Şurasının sərt katibi Nikolay Patrushev səsləndirmişdi. O, iddia edirdi ki, Amerikalılar Wyoming'deki Yellowstone Kaldera supervulkanının püskürməsindən qorxaraq, Şərqi Avropa və Sibirə köçməyə çalışdıqları üçün Ukraynada Rusiyanı məğlub etmək arzusundadırlar. Müəlliflərin fikrincə, bütün bu cür ideyalar üçün ümumi olan fikir Qərbin Rusiyanı bir ölkə kimi məhv etməyə çalışmasıdır. Bu, əlbəttə, Qərbin rəsmi siyasəti deyil. Amma ABŞ, Mərkəzi və Şərqi Avropada bəzi mühafizəkar siyasətçilər Rusiyanın dağılacağını, 1917-ci ildə Çar İmperiyasının və 1991-ci ildə Sovet İttifaqının dağılması ilə başlayan prosesin 3-cü aktı olacağını proqnozlaşdırırlar. Bidenə çağırış, Ukraynada nəyə nail olmağa çalışırıq? ABŞ prezidenti Joe Biden administrasiyası ölkənin Ukrayna ilə bağlı strategiyasının nədən ibarət olduğunu aydınlıq gətirməlidir. Axaraz xəbər verir ki, bu sözləri ABŞ nümayəndələr palatasının spikeri Mike Gonson, respublikaçı Louisiana deyib. Onun sözlərinə görə, Kongresin aşağı palatasında Ukraynaya yardım üçün əlavə maliyyə ayrılmasına qarşı çıxan respublikaçılar Ağ Evə Amerikalılarla dürüst danışmadığına dair siqnalı göndərirlər. Biz Ukraynada nəyə nail olmağa çalışırıq? Strategiyamız nədir? Məqsədimiz nədir? Gonson xatırladıb ki, ABŞ-ın dövlət borcu 34 trilyon dolları ötüb və Kiyevi dəstəkləmək üçün əlavə vəsaitin ayrılması bu borcun daha da artması demək olacaq. Azərbaycan vətəndaşlarının vizasız gedə biləcəkləri ölkələrin sayı açıqlanıb. Dünya pasportlarının reytingi siyahısında Azərbaycan 61-ci yerdə qərarlaşıb. Oxvazın məlumatına görə bu barədə Kanadanın Arton Capital Consulting şirkətinin hesabatından aydın olur. Reyting pasport sahibinin vizasız səfər edə biləcəyi və gəliş zamanı viza ilə daxil ola biləcəyi ölkələrin sayına əsaslanır. Beləliklə, aydın olub ki, Respublikamızın vətəndaşları 32 ölkəyə vizasız gedə bilərlər, 5 ölkəyə giriş üçün elektron icazə tələb olunur, digər 46 ölkədə isə onlar gələrkən viza ala bilərlər. 115 ölkədə əvvəlcədən viza tələb olunacaq. Qeyd edək ki, reytingin lideri Birləşmiş Ərəb Əmirlikləri pasportu olub, onun sahibləri 132 ölkəyə vizasız gedə, daha 48 ölkədə isə gəliş zamanı viza ala bilərlər. Yalnız 18 ölkədə müvəqqəti viza tələb olunacaq. İkinci yeri Almanya, İspaniya, Fransa, İtaliya və Niderland bölüşüblər. Onların vətəndaşları 20 ölkəyə səfər etmək üçün əvvəlcədən viza almalıdırlar. Üçüncü yerdə İsveç, Finlandiya, İsveçrə, Avstriya və Lüksemburqdur. 21 ölkədə ilkin viza tələb olunur. Qeyd edək ki, ölkəmiz 2022-ci ilin sonunda reytingdə 62-ci yerdə olub. Reytingdə sonuncu 97-ci yeri Suriya pasportu tutub.